Çinin Hınan vilayətinin Anyan şəhərində 11-ci Aviasiya İdmanı Mədəniyyət Turizm Festivalı keçirilib. Müxtəlif ölkələrdən olan pilotlar nümunəvi şoular ilə festivala rəng qatıblar. Tamaşaçılar pilotların və festivalın digər iştirakçılarının fərdi və birgə nəfəs kəsən şoularını izləyiblər. 3 günlük festival bugün başa çatıb. Aviaşo ilə yanaşı digər hava idman növləri, o cümlədən dron yarışları, paraşütlə tullanma yarışları da təşkil olunub.